İsmail'de de ağır avtomobil qəzası baş verib, sürücü xəsarət alıb. Söz gedən hadisə Muğanlı İsmailli yolunda qeydə alınıb. Akşam saatlarında Şamaxıdan İsmailli istiqamətdə hərəkətdə olan Niva markalı avtomobil bir anda yoldan çıxaraq aşıb. Nəticədə avtomobil ciddi deformasiya uğrayıb. Hadisə elə bir çox önə bəyə gəldim, çıxdı yolmaz. Şamaxdan gəlir. Şamaxdan gəlir, sigaranı çıxmadı yoldan. Gəldi. Hadisənin dəqiq səbəbləri araşdırılır.